الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. السلام عليكم ورحمة الله وبركاته. Möhtərəm müsəlmanlar, İmam Ən-Nəvəvinin Riyadus-Salihin, Salihlər Baxçası, Salihlər Baxçaları adlı kitabını keçməyə davam edirik və bugün yeni bir fəslə başlayırıq, yeni bir baba başlayırıq və bu da təqva babıdır, fəslidir, təqva. Təqva nədir? Və İmam Ən-Nəvəvi bildiyimiz kimi hər fəslin əvvəlində birinci ayələri qeyd edir, yəni mövzu ilə əlaqəli ayələri qeyd edir və sonra hədislərə keçir. Və bu günləri İmam Ən-Nəvəvinin bu mövzu ilə, yəni təqva mövzusu ilə əlaqəli qeyd elədiyi 4 ayəni keçəcəyik və həmçinin bu ayələr barədə, ayələrin təfsiri barədə danışacağım. Birinci, ilk növbədə bunu qeyd edim ki, təqva sözü, biz bu sözü çox eşidirik. Xütbələrdə eşidirik. İmamlar, məsələn, ilk olaraq Peyğəmbərimiz s.ə.v həmişə moizə deyəndə öz xütbələrinin, moizələrinin əvvəlində həmişə nə edirdi? Müsəlmanlara təqvalı olmağı tövsiyə edirdi. Və həmçində Qurandan çox eşidirik ayələr. Allah Taala bir çox ayələrdə deyir ki, ey iman gətirənlər, təqvalı olun, müttəqi, həmçinin müttəqi sözü də buradandır. Müttəqi sözü də, yəni təqvalı olan deməkdir. Və ümumiyyətlə, təqva sözü ərəb dilində vaqa feilindəndir, viqaya sözündəndir və mənası da insanın qorxduğu və ya çəkindiyi bir şey ilə öz arasında bir maniyə etməsidir. Yəni, təqva sözünün əsli budur. Təqva, yəni viqaya sözündəndir. Bir insanın qorxduğu və ya çəkindiyi bir şey ilə öz arasında maniyə etməsidir. Yəni, səbəblər və vəsilələr vasitəsilə qorxduğu şeydən çəkinməsidir. Və həmçinin təqvalı olmaq da o deməkdir ki, insan Allahın əzabı ilə öz arasında bir vəsilə tutmasıdır. Allahın əzabı ilə öz arasında bir vəsilə tutmasıdır. Və bu vəsilə də nədir? Sözsüz ki, yəni hansı vəsilə ilə biz Allahın əzabından qurtula bilərik, qoruna bilərik. Bu da Allahın əmrlərini yerinə yetirib, qadağalarından çəkinməklə. Ona görə də demək ki, təqva sözünün ümumi mənası təqvalı olmaq, yəni Allahın əmrlərini yerinə yetirib, qadağalarından çəkinməkdir. Və bir çox ayələrdə təqva sözü ilə əlbir, yəni yaxşılıq sözü yanaşı gəlir. Məsələn, Allah Təala Quranda Quran-ı Kərimdə buyurur ki: "Və təəvənu aləl birri və təqva." Bir, yəni yaxşı işlərdə və həmçində təqvada bir-birinizə yardım edin. Və belə olan halda, yəni əlbir sözü ilə, yaxşılıq sözü ilə təqva sözü yanaşı gələrsə, əlbir aiddir, demək, əmrləri yerinə yetirmək. Yəni, Allahın buyurduğu əmrləri yerinə yetirmək. Təqva sözü isə Allahın qadağalarından çəkinməkdir. Yəni, necə ki, iman və İslam sözü, yadınıza gəlirsə, biz demişdik ki, bunlar ayrı-ayrı gəldikdə biri digərinə daxildir. Burada da həmçinin, əgər əlbir sözü ayrı gələrsə və ya ət-təqva sözü ayrı gələrsə, Allahın əmrlərini yerinə yetirib qadağalarından çəkinməkdir. Amma yanaşı gəldikdə əlbir sözü, əmirləri yerinə yetirmək, təqva isə qadağalardan çəkinməkdir. Və təqvanın tərifi barədə ən dolğun tərifi
yəni təqvanın ən dolğun tərifini tabiinlərdən Talq ibn Həbib rahimehullah o verib, yəni təqvaya ən dolğun tərifi o verib. Necə ki onun verdiyi bu tərifi İbn Teymiyyə, İbn Qeyyim, Əz-Zəhəbi, İbn Kəsir, İbn Rəcəb və həmçində digər bir çox alimlər onun verdiyi bu tərifi tərifləmişlər və bildirmişlər ki, onun təqva sözünə verdiyi bu tərif həqiqətən də ümumidir, dolğundur. Və Talq ibn Həbib nə deyir? Ondan soruşanda ki, təqva nədir? Deyir ki, təqvallahi əl-əməlu bita'atillahi alə nurin minallahi rəcəə səvabilləh. Təqva Allahın savabını umaraq Allahdan gələn nur ilə Allaha itaət etmək və tərku məsiyyətilləhi alə nurin minallahi xifətə əzəbilləh və həmçində Allahın əzabından qorxaraq yenə də Allahın nuru ilə Allahın haram etdiyi, yəni qadağan etdiklərindən çəkinməkdir. Allahın nuru ilə, yəni elmlə. Yəni insan ilmi olmasa bilməz nədən çəkinir. Nədən çəkindiyini bilməz. Həmçinin insanın elmi olmasa bilməz ki, nəyi əməl edir. Allahın əmrlərini yerinə yetirə bilməz. Onun görə də bunların hər ikisi, yəni həm Allahın əmrlərini yerinə yetirmək, həm Allahın qadağalarından çəkinmək nəyə ehtiyacı var? Elmə ehtiyacı var. Elmlə. İndi isə keçək ayələrə. İmam Ən-Nəvəvi birinci ilk ayəni qeyd edib, demək, Maidə surəsi ikinci ayə. Yə eyyuhəlləzînə əmənuttəqullâhə həqqə tuqatihi. Üzr istəyirəm, Ali İmran surəsində. Ali İmran surəsi 102. ayə. Yə eyyuhəlləzînə əmənuttəqullâhə həqqə tuqatihi. Və lə təmutunnə illə və əntum muslimun. Ey iman gətirənlər, Allahdan layiqincə qorxun. Yəni bizim Azərbaycan dilində təqva sözünü biz Allahdan qorxmaq kimi tərcümə edirik. Yəni bu mənaca tərcüməsidir. Amma dediyim kimi hərfi tərcüməsi Allahdan qorunmaq, yəni Allahın əmrlərini yerinə yetirib qadağalarından çəkinməklə Allahın əzabından qorunmaqdır. Yəni bu ayəni əgər biz hərfi tərcümə eləsək, məna belə olacaq. Ey iman gətirənlər, Allahın əmrlərini yerinə yetirib, qadağalarından çəkinməklə Allahın əzabından layiqincə qorunun. Yəni, belə olardı ayə mənası. Lakin, tərcümədə, yəni Allahdan qorxmaq, yəni bu sözə daha uyğun gəlir, daha yaxın gəlir. Çünki biz çox qardaşlarla müzakirə eləmişik bu barədə və sonda elə görmüşük ki, Allahdan qorxmaq kimi elə ən uyğun olan tərcümə də budur. Və sonra ikinci ayə, demək, Ət-Təğabun surəsində Uca Allah buyurur ki, Fəttəqullaha məstətə'tum. Allahdan bacardığınız qədər qorxun. Və İmam Ən-Nəvəvi qeyd edir ki, yəni bu ayələri qeyd edəndən sonra deyir ki, ikinci ayə birinci ayəni açıqlayır, şərh edir. Çünki birinci ayədə buyurdu ki, Allah təala buyurdu ki, Allahdan layiqincə qorxun. İkinci ayədə buyurur ki, Allahdan bacardığınız qədər qorxun. Çünki niyə görə? İnsan, ümumiyyətlə, tərifdə qeyd elədiyimiz kimi, təqva əmrləri yerinə yetirib qadağalardan çəkinməkdir. Və insan, ümumiyyətlə, əmrləri yerinə yetirməkdə bu aslıdır insanın bacarığından, yəni bacardığı qədər. Necə ki, Peyğəmbərimiz s.ə.v. bir hədisdə buyurur ki, Mə əmərtukum bihi fə'tu minhu məstətə'tum. Sizə nəyi əmr edirəmsə, ondan bacardığınızı yerinə yetirin. Amma qadağalarda buyurur ki, Və mə nəhəytukum ənhu fəntəhu. Amma sizi nədən çəkindirirəmsə, ondan çəkinin. Deməli, əmrlərdə bacarıqdan asılıdır. Yəni, insan elə bir Allahın elə əmrləri ola bilər ki, o əmrləri insan yerinə yetirə bilmir və ya tam yerinə yetirə bilmir.
O halda nə edir? Bu ayəyə aiddir. Allahdan bacardığınız qədər qorxun. Necə ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm o səhabə gəlir soruşur ki, namaz barədə deyir ki, namazı ayaq üstə qıl. Bacarmasan oturan yerdə, bacarmasan uzanan yerdə. Yəni namaz qılmaq əmrdir. Və onu insan bacardığı qədər yerinə yetirməlidir. Bacardığı kimi. Və yaxud Allah təala Quranda buyurur ki, وَلِلَّهِ عَلَى النَّاسِ حِجُّ الْبَيْتِ مَنِ اسْتَطَاعَ اِلَيْهِ سَب۪يلًا İnsanlara, yəni Allahın evini həcc etmək vacibdir. Kimə? مَنِ اسْتَطَاعَ اِلَيْهِ سَب۪يلًا Kimin qüdrəti varsa, bacarırsa, yəni imbaddi cəhətdən, fiziki cəhətdən və s. Həmçinin oruç tutmaq əmrdir. Düzdürmü? Amma bacarmayan nə edir? Tutmur oruc. Onun əvəzinə kəffarə verir. Həmçinin digər əmrlər də belədir. Yəni, əmrlər bacarığı asılıdır, bacarıqdan asılıdır. Bacarıqla, deməli, xüsusiləşir. Lakin qadağalar isə, qadağalar yox, qadağalardan çəkinmək lazımdır. Yəni, qadağalarda belə bir şey yoxdur, bacarıqsızsa çəkinin, xeyr. Haramdırsa çəkinməlisən. Çünki burada ehtiyac yoxdur insan nəsə xüsusi bir qüvvətə, gücə. Məsələn, içki haramdır, haram çəkinməlisən. Kimsə deyəməz ki, mən bacarmıram, çəkinə bilmirəm. Sigaret haramdır, çəkinməlisən. Heç kim deyəməz ki, mən bacarmıram. Necə ki, bunu nəyə bənzədirlər alimlər? Məsələn, bir insana deyirsən ki, yerdə olan daşı qaldır. Ola bilər, bu əmrdir. Ola bilər, həmin insan gücü çatmır o daşı qaldırmağa. Gücü çata da bilər, çatmaya da bilər. Amma ona deyirsən ki, bu qapıdan girmə. Bu artıq rahat bir şeydir. Yəni, burada deyə bilməz ki, yox, bacarmıram, girməliyəm. Belə bir şey yoxdur. Onun görə qadağalarda güzəş yoxdur. Qadağalar çəkinmək lazımdır, dərhal. Əmrlərdə isə bacarığa asılıdır, bacarıqdan asılıdır. Onun görə də bu, İmam Nəvəvi buyurur ki, bu ayə, yəni Allahdan bacardığınız qədər qorxun, əvvəlki ayəni, deməli, nə edir? Açıqlayır. İmam Nəvəvi buyurur. Ey iman gətirənlər, Allahdan layiqincə qorxun, bacardığınız qədər. Yəni, bacardığınız qədər, deməli, Allahdan layiqincə qorxun. Növbəti ayəmiz, ikinci ayə, üçüncü ayə daha doğrusu, Əzhab surəsi, Əl-Əzhab surəsi 70-ci ayə. Allah təala buyurur ki, Yə əyyuhəl-ləzînə əmənuttəqullâhə və qulu qavlən səlidə yuslih ləkum ə'mələkum və yəqfir ləkum zunubəkum və mən yuti'illəhə və rasuləhu fəqad fəzə fəvzən azimə. Ey iman gətirənlər, Allah təala burada iman gətirənlərə müraciət edir. Allahdan qorxun və doğru söz danışın. Və qulu qavlən səqidə. Doğru söz danışın. Fikir versək, bu ayədə Allah təala iki əmr qeyd elədi. Birincisi, təqva, ikincisi, doğru danışmaq. Təqva harada olur? Təqvanın yeri, əsli qəlbdə olur. Təqvanın yeri qəlbdə. Necə ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir hədisdə qəlbinə işarə edərək dedi ki, Ət-təqva həhunə. Təqva burdadır, qəlbini göstərdi. Və bu ayədə Allah təala bizə islah ediləsi iki əzanı bizə bildirdi. Bu əza da hansıdır? Qəlb və dil. Hansı ki, bu iki əza İslah olarsa insanda, yəni həm qəlbi, həm dili islah olarsa, insanın bütün həyatı islah olar. Necə ki, alimlərin bir sözü var, deyir, Əl-mər'u bi asqarayhi. İnsan, insanın, yəni islah olması iki kiçik əzadan asılıdır. Dil və qəlb. Əgər bu iki əza islah olarsa, insanın həyatı dəyişər, insanın əməlləri islah olunar, İnsan cənnəti qazanar. Və bunların hər birinə aid dəlil var bu hədislərdə. Birinci, qəlbə gəlincə, bildiyimiz kimi, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, bir hədisdə, həqiqətən insanın cəsədində bir ət parçası var. Əgər o islah olunarsa, bütün bədəni islah olunar.
Və sonra deyir ki, ələ və hiyyəl qalbu. Bu əza da nədir? Qəlbdir. Bu birinci. İkinci, dildir. Bir hədisdə Peyğəmbərimiz s.ə.v. buyurur ki, Adəm övladı səhərə çıxdıqda hər səhər onun əzaları dilinə müraciət eləyir. Dilə müraciət eləyir. Və nə deyir? Deyir ki, Allahdan qorx, fikir ver. Yəni, əzalar dilə müraciət edir. Deyir, Allahdan qorx, bizə görə. Yəni, bizə görə Allahdan qorx. Əgər sən islah olsan, biz də islah olarıq. Yəni, sən doğru olsan, biz də doğru olarıq. Yəni, bir əzalar dilə xahiş edirlər ki, yalvarırlar ki, çaşma, haram şeylər danışma, qibət eləmə. Həmçinin başqa bir hədisdə, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, kim iki dişinin arasında olanı və həmçində iki ayağın arasında olanı, yəni övrət yeri ilə dilini mənə zamin durarsa ki, bunu haramlardan qorumağa, mən ona cənnəti zamin duraram. Və sahabələr soruşurlar ki, ey Allah neyisi, insan dilinə görə, yəni danışdığı şeyə görə cəhənnəmə düşəcək. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə deyir? Deyir, insanları üzü üstə cəhənnəmə salan məyə dilləri deyilmi? Ona görə də bu iki əza, qəlb və dil bu ayədə qeyd olunur. Allah təala buyurur ki, Yə əyyuhəlləzini əmənu təqullah, yəni qəlb, Allahdan qorxun, yəni təqvalı olun, qəlbinizi islah edin və qulu qavlən sədidə və doğru söz danışın. Və bunun mükafatı nədir? Aqibəti, nəticəsi, yuslih ləkum əmələkum, əməllərinizi islah edəcək. Demək, əgər qəlbinlə dilini islah etsən, sənin əməllərin islah olunacaq. Və sonra ikinci müjdə, yəni bunu edənin ikinci və yəğfir ləkum zunubəkum, günahlarınızı bağışlayacaq. Yəni, gələcəkdə də etdiyiniz günahlardan tövbə etməyə sizi müvəffəq edəcək. Və üçüncü müjdə nədir? Və mən yuti'illəhə və rasuləhu fəqad fəzə fəvzən azimə. Kim Allaha və elçisinə itaat edərsə, artıq böyük bir uğura çatmışdır, nicat tapmışdır. Və bu nicat da nədir? Cənnət. Ona görə də bu ayədə demək ki, Allah təala bizə dilimizlə qəlbimizi islah etməyi buyurur. Və necə ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm duada nə deyirdi? Öz dualarının birində buyururdu ki, Allahumma inni əsəlükə qalbən səlimən və lisənən sadiqan. Allahım, mən səndən salamat qəlb və doğru danışan dil istəyirəm. Yəni, danışığımı, dediyimi doğru elə, sadiqlərdən elə. Növbəti ayəmiz, demək, Talaq surəsində Allah təala buyurur ki, وَمَنْ يَتَّقِ اللَّهَ يَجْعَلْ لَهُ مَخْرَجًا وَيَرْزُقْهُ مِنْ حَيْثُ لَا يَحْتَسِبْ Kim Allahdan qorxarsa, Allah ona çıxış yolu nəsib edər. Yəni, fikir verin, ayədə qeyd edilmədi nədən. Və sonra deyir ki, və ona gözləmədiyi yerdən ruzi bəxş edər. Kim Allahdan qorxarsa, Allah ona sıxıntıdan çıxış yolu qoyar və burada qeyd olunmadı, Allah təala bildirmədi nədən çıxış yolu qoyar. Və alimlər də belə bir qaydadır, əgər hansısa bir cümlədə, cümlə üzvü və yaxud hansısa bir tamamlı, cümlədə tamamlıq qeyd olunmazsa, demək ki, o hər şeyi şamil edir. Ona görə ayənin mənası belə olur. Kim Allahdan qorxarsa, Allah ona hər sıxıntıdan, hər bir çətinlikdən çıxış yolu qoyar, edər, nəsib edər və ona gözləmədiyi yerdən ruzi bəxş edər. Və bu ayədə biz görürük ki, həqiqətən təqvalı olmaq, demək, ruzinin qapılarından biridir. Yəni, insana ruzi qapısını açır. Və ümumiyyətlə, qardaşlar, bu məsələdə, yəni bu ayəni əgər hər bir insan, yəni halal ruzi qazanmaq istəyən hər bir insan, əgər bunu əməl edərsə,
Allah Taala ona həqiqətən də gözləmədiyi yerlərdən ruzi bəxş edər. Və kim tələsərsə, yəni bunun əksi nədir? Bunun əksi odur ki, bu ayənin əksi mənası odur ki, kim günah edərsə, kim günah edərsə, yəni günah yoluna haram qazanarsa nə olar? Əksinə Allah Taala ona çıxış yolu qoymaz, çıxış yolu etməz. Və məsələn, dövrümüzdə bir çox yollarla pul qazanmaq, yəni pul qazanmağın çox vasitələri var, yolları var, düzdürmü? Elə yollar var ki, haramdır. Əgər insan, yəni ola bilər hətta böyük bir məbləğdə pul qazana bilərsən, hansısa bir yolla, haram bir yolla. Lakin əgər sən bu ayəni oxuyub, əməl etsən, başa düşsən, sən bilərsən ki, əgər sən haram olduğu üçün bu hansısa bir deməli puldan və yaxud hansısa bir mənfəətdən imtina etsən, Allah sənə ondan daha xeyirlisini əvəz edər. Necə ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, kim Allah üçün bir şeyi tərk edərsə, mən təbəqə şeyən lilləhi əvvədəhullahu xeyran minhə. Allah ona ondan daha xeyirlisini verər. Və ona görə də demək, Allahdan qorxmaq nədir? Ruzi qapılarından biridir. Növbəti ayəmiz, qardaşlar, sonuncu ayəmiz Ənfal surəsindədir. Allah təala buyurur ki, يَا اَيُّهَا الَّذ۪ينَ آمَنُوا اِنْ تَتَّقُوا اللّٰهَ يَجْعَلْ لَكُمْ فُرْقَانًا وَيُكَفِّرْ عَنْكُمْ سَيِّئَاتِكُمْ وَيَغْفِرْ لَكُمْ وَاللّٰهُ ذُو الْفَضْلِ الْعَظِيمِ Ey iman getirenler, eğer Allah'tan korksanız, o size hakla batili ayırt etmeyi bacarığı verir. Bu birinci. Günahlarınızdan keçer və sizi bağışlayar. Allah böyük lütf sahibidir. Yəni, bu ayədə təqvalı olmağın üç faydalarından üçü qeyd olunub. Yəni, təqvalı olmağın çoxdur faydası, yəni çoxdur gözəl aqibəti. Lakin burada üçü qeyd olunub. Hansılardır? Birincisi, kim Allahdan qorxarsa, Allah ona haqla batili ayırt etmək bacarığı verər, yəni elm verər ona. Yəni, həqiqətən də Allahdan qorxmaq, Allahın haramlarından çəkinmək, əmrlərini yerinə yetirmək insanın elminin artmasına səbəbdir. Bunun əksi nədir? Bunun əksi isə, əksinə, kim Allahdan qorxmazsa, elmi gedər, elmi əldən gedər. Necə ki, İmam Əş-Şafinin məşhur bir şeiri var. Deyir ki, Səəltu vəkiyən Şəkəvti ilə vəki'in su'a hifzi. Onun vəki onun müəllimi olur. İmam Əş-Şafinin müəllimi olur. Və demək, İmam Şafinin də çox hifzi çox güclü olur. Yəni hafizəsi. Hafizəsi çox güclü olur. Və hiss edir ki, son günlər bunun hafizəsi zəifliyib. Və gəlir şikayət edir vəki. Vəki İbn Cərrah onun müəllimi olur, şeyxi. Deyir ki, şəkəvti ilə vəki'in su'a hifzi fə ərşədəni ilə tərkil məasi. Və o məni, deyir, vəkiyə şikayət etdiyim hafizəmin zəifləməsindən və o məni yönətdi nəyə? Günahları tərk etməyə. Və sonra nə deyir? Və qalə innə nurallahi innə ilməllahi nurun və mənə dedi ki, həqiqətən Allahın elmi nurdur və nurullahi lə yu'ta asi. Və Allahın nuru da asi bəndəyə, günahkar bəndəyə verilməz. Və ona görə kim əgər Allahdan qorxarsa, həqiqətən də Allah ona qəlbini, Allah ona elm verər və həmçində o haqla batili bir-birindən ayırt etmək bacarığı verir ona. Və bunun əksi nədir? Əksinə, günah edərsə, Allah ona o bacarığı verməz. Yəni haqla batili ayıra bilməz. Və sonra Allah təala buyurur ki: "Və yukeffir ankum seyyiatikum və yaghfir lakum." Günahlarınızdan keçər və sizi bağışlayar. Yəni burada yukeffir ankum seyyiatikum və yaghfir lakum. Yəni iki söz bir-birinə oxşuyur mənaca.
Biri günahlarınızdan keçər, ikincisi və ikincisi bağışlayar. Yəni bağışlamaqla günahları keçmək, yəni təkfiru seyyiət və ğufranu zunub. Yəni bunlar arasında fərq var. Alimlər qeyd edirlər ki, bunlar arasında fərq odur ki, günahlarınızdan keçmək bu kiçik günahlara aiddir. Yəni yukaffir ankum seyyiatikum. Və necə ki, uca Allah Quran-ı Kərimdə buyurur ki, möminlərin duasından Rabbena ğfir lana zunubana və kaffir anna seyyiatina. Allahumma ğfir lana zunubana, yəni böyük günahlarımızı bağışla. Alimlər deyirlər ki, günahlarımızdan deməli seyyiət dedikdə ayədə burada kiçik günahlar nəzərdə tutulur. Amma zunub isə böyük günahlardır. Allahım bizim kiçik günahlarımızı keç və deməli Allahumma ğfir lana zunubana, böyük günahlarımızı bağışla və kaffir anna seyyiatina, və kiçik günahlarımızdan da keç. Necə ki başqa bir ayədə Allah təala buyurur ki, in tectenibu kebaira ma tunhauna anhu nukaffir ankum seyyiatikum. Bu ayədə də seyyiət sözü kiçik günahlar mənasında. Allah təala buyurur ki, əgər siz sizə qadağan etdiyimiz böyük günahlardan çəkinsəniz, biz sizin seyyiətlərinizi, yəni kiçik günahlarınızı bağışlayarıq. Və ona görə də burada əs-seyyiət sözü gəldikdən ümumiyyətlə ayədə nədir, nə nəzərə tutulur? Kiçik günahlar. Çünki təkfir kiçik günahlara aiddir. Amma ğufran, bağışlamaq isə böyük günahlara. Kiçik günahları nə yuyur? Yaxşı əməllər. İnnəl həsənəti yüzhibnə seyyiət. Fikirləsiniz, burada da seyyiət sözü gəldi. Həqiqətən yaxşı əməllər seyyiət, yəni kiçik günahları yuyur. Və həmçinin biz bundan əvvəl keçdiyimiz bablarda müsibətlər, insanın başına gələn müsibətlər onun günahlarına kəffarədir və bu da kiçik günahlardır. Amma böyük günahları isə ancaq tövbə. Yəni Allah təala burada buyurur ki, biz onların kiçik günahlarını bağışlayar və böyük günahlardan da tövbə etməyi onlara nəsib edərik. Və sonra Allah təala buyurur ki, Vallahu zul fadlil azim. Həqiqətən Allah böyük lüt sahibidir. Yəni bu ayələr barədə bu qədər qardaşlar. İnşallah gələn dərsimizdən biz başlayacağıq hədisləri qeyd eləməyə. Və Allahdan istəyirəm ki, Allah bizi eşidib faydalılardan etsin. Allah təala bizi sabit etsin. Allah təala bizə bu dərsdə, ümumiyyətlə dərslərdə eşitdiyimiz ayələri, hədisləri, elmi əməl etməyi bizə, gözəl şəkildə əməl etməyi bizə nəsib etsin.